Həddindən artıq istilər gələcəkdə milyonlarla yaşlı insanı risk altına qoyacaq. Temperatur yüksəldikcə yaşlı nəsil kəskin istilərə məruz qalacaq. Dünyanın yaşlı əhalisinin təxminən 4-də 1-i əsrin ortalarına qədər həddindən artıq istilərlə üzləşə bilər ki, bu da onların sağlamlıqlarını riskə atır. Tədqiqatçılar Nature Communication jurnalında bildiriblər ki, 2050-ci ilə qədər 69 və daha yuxarı yaşda olan təxminən 246 milyon yaşlı insan 37,5 dərəcədən çox ekstremal temperaturla üzləşə bilər. Yeni proqnoz göstərir ki, bu insanların dünya əhalisinin 23%-dən çoxu həddindən artıq istilərlə üzləşəcək. Yaşlanan bədən özünü effektiv şəkildə soyuda bilmir. Tez-tez ürək damar xəstəlikləri və ya diabet kimi ağırlaşan xroniki xəstəliklərdən əziyyət çəkir.